Bütün bunlar ancaq qərargahın səlahiyyətinə aid olan məsələdir. Ölkə az xəbər verir ki, bunu Qaynar Info'ya açıqlamasında Respublikanın baş infeksionisti Cəlal İsayev iyunun 19-undan sonra Respublikada sərt karantin rejiminin tətbiq olunacağı ilə bağlı fikirləri şərh edərkən deyib. Onun sözlərinə görə bütün bunlar operativ qərargahın səlahiyyətinə aid olan məsələdir. Heç nə deyə bilmərəm. Operativ qərargahda məsələ təhlil olunmalı və qərar verilməlidir.